Bugündən Bakı, Sumqayıt və Abşeronda ümumi təhsil müəssisələrinin 5 və 9-cu siniflərində əyani tədris qismən bərpa olunur. Şagirdlər növbəli şəkildə həftədə 2 dəfə məktəbə gedəcək. Həftənin digər günləri isə tədris onlayn formada davam etdiriləcək. Təhsil müəssisələrində bununla bağlı artıq tədbirlər görülüb, dezinfeksiya işləri aparılıb. Xüsusi karantin rejiminə uyğun olaraq tədrisin idarə edilməsi təşkil edilmişdir. İzolyasiya otağı təşkil edilmişdir. Şagirdlər arasındakı sosial məsafə siniflərdə partaların düzülüşündə nəzərə alınmışdır, həyata keçirilmişdir. O cümlədən sinifin yarım qruplara bölünməsi həyata keçirilmişdir. Və xüsusən məktəbə daxil olduqda onların hərarəti ölçülür və müvafiq bununla bağlı məlumatlar toplanılır bütün hər bir şagird üzrə. Növbələrin sonunda yarım qrupların dərsə davamiyyətinin ötürülməsi baş verir mərkəzə ki, statistik rəqəmlər hesablansın.